Zeynep Çıxıbdır bu TikTok'un. Bu TikTok hər kəsi tamam dəyişdi. TikTok'a alıdə çox pislər düşdü. Əxlaq, şərəf yoxa çıxdı. Nə işdi? Çıxartdılar ağın, şirəsin, sopan. Zeynep Çıxıbdır bu TikTok'un. Heç kim vermir bir-birinə mazalı. Hamı TikTok'dadır, cavan qocalı. Həm özü, əyalı, həyət bazalı. Burada yada düşməz heç vaxt qocalı. Zibini çıxıbdır, bu TikTok'un. Yalan ayaq çıxıb yürüyür burada. Güçsüzlər güclünü sürüyür burada. Şər, bühtan, TikTok'u bürüyür burada. Şirlər çox oyunu verəcək burada. Zibini çıxıbdır, bu TikTok'un. Bəzisi TikTok'a əsir kul olub. Boz eşkəyə falan olub, çul olub. Qoca qarı burada gəlin, kul olub. TikTok'ı ram eyləyən kul olub. Zibini çıxıbdır, bu TikTok'un. Sən TikTok'a girişdikcə dərindən. Görürsən ki, saqqalı çox şirindən. Çoxu dönür imanından, dinindən. TikTok ayırır arvadı ərindən. Zibini çıxıbdır, bu TikTok'un. Kimi bu TikTok'un bazı olubdur. Kimi çox istəyib, azı olubdur. Kimi qismətindən razı olubdur. Kimi ola duman tazı olubdur. Zibini çıxıbdır, bu TikTok'un. Kimisi TikTok'u özünü sanır. TikTok'ta gördüğün tersinə qanır. Jeton yığmaq üçün alışır, yanır. Kimisi TikToker olduğundan zibini çıxıbdır. Lapı TikTok'un. Burada hamı bir-biriyle yarışır. Çoxu məşhur olmaq üçün çalışır. Kimi düşmən olur, kimi barışır. Hərdən məhsə bitir, ara qarışır. Zibini çıxıbdır. İlvarın hər sözü dürdü, incidi. Yəqin TikTokerlər məndən incidi. Əxlaq, şərəf, qeyrət ən birincidi. TikTok xəstə edib artıq bir çoxum. Zibini çıxıbdı, bu TikTok'un. TikTok xəstə edib artıq bir çoxum. Zibini çıxıbdı, bu TikTok'un. Zibini çıxıbdı, bu TikTok'un. Lá, vou te contar.